Bugün bir grup Qarabağ qazisi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. Onların bəziləri əlillik təyinatı ala bilmədiklərindən, bəziləri isə onlara təyin olunan əlillik dərəcəsinin düzgün olmadığından şikayətçidirlər. Qazilər bununla bağlı dəfələrlə müraciət etmələri və qəbulda olmalarına baxmayaraq problemlərinin həll edilmədiyini bildirirlər. Dəfələrlə müraciət edirik, imtinalar gəlir. Nəyə görə imtinalar gəlməlidir? Qazilər gəlib bu günə canın qoyubsa, öz xalqına, öz millətinə, vətəninə qeyrət borcu, namus borcu yerinə yetiribsə, indi şikast olub öz ailəsinə baxa bilmirsə, nəyə görə əlilliyi verilmir? Niyə görə biz incidirlər axı? Çıxsınlar biri cavab versin ki, getmişsən mənim valideynlərimi qovmuşsan oradan, Qarabağ azad eləmişsən, ona görə də mən sənə haqqımı vermirəm. Çıxın cavab verin. Problemin həlli üçün heç kim çalışmır. Sadəcə üzdə olan 500 nəfər takus-takus danışırlar ki, məsələn, 3-4 nəfər qaziyə maşın verdik, 5-6-sına ev verdik, bizim millətdəki belə şeyləri gördük, yox, qazilərə yaxşı baxırlar, yox. Nə şəhət ailələrinə baxırlar, nə qazilərə baxırlar. 5 nəfər də ibarət deyil, 10 minlərlə deyil qazimiz. Kizlətməklə deyil ki, bu nə qədər kizlətəcəksiniz? Özlərinə alacaq sərf edən qazilər 2-3 nəfər seçiblər, qoyublar qıra, hansı ki, elələri müharibədə qaçıb gizlənənlər, səngərdə gizlənənlərə əlillik veriblər. Gəlib indi bir kişinin ağzına pul atırlar, sonra cəmaat deyiləm ki, qazilərə, əlillərə, şəhid ailəsinə yaxşı baxlar. Forma 8 vurursan, imtina gələn 6 ay gözləyirsən. 6 aydan sonra təzədən forma 8 vurursan. 2 ay demə fevral ayında forma seçilmişsə fevral ayının 21-də. Hələ məni əyani komissiyaya çağırma. 5 dənə diaqnoz. Çanaq sümüyünün amputasiyası var, kəllə beyin travması var. Hər bir travma var da. Papalinə respublikada yeganə insanam ki, ən böyük qəlpəyinə daxil olmuşam. Məndən böyük qəlpəyinə daxil olan yoxdur. Nu hələ də ki mənim qəlpəm papalində müzeydədir. Mənə 5 dənə diaqnozla götürüb 3-cü qrup veriblər. Kəllə beyin travmasına əgər 2-ci qrup ömürlük verirsənsə, bu məndə var da, bu hansı məntiqə uyğundur ki, məndə çanaq sümüyünün amputasiyası da var. Kərtənkələyəm mən çanaq sümüyünü bərpa eləyəm. Müraciətimiz Sahil Babayevədir ki, çıxsın bizə, niyə ki, düşman deyilir ki, biz qazisiyik də, gəlsin bizlə görüşsün. Görüşməmə səbəbini desin ki, sizdən üstümüzdən iyi gəlir. Biz də bilək ki, bizim üstümüzdən iyi gəlir. Gedək paltarımızı dəyişək gələk, Sahil Babayev bizi qəbul eləsin. No, düşmanı zadı deyilir ki, 50 min dəfə gəlmişik, bura bir dəfə qəbul eləyən yox. Bir dənə pensiyanın artırılması ilə bağlı 50 min dənə sənət yığırsan. Nə bilim, alay həkimi gün gedirsən, mamaçasının adını da tapıb gətirirsən. Amma döyüşə gedəndə bir dənə valini bilet bəs idi sənə gedib şəhid olmağı bu. Onların qohumunu vurmuşuq. Və yaxud da ki, nə bilim, nəsə onların orada evlərini dağıtmışıq. Bir dənə çıxsınlar səbəbini desin, biz də çəkilək qıraqda dayanaq. Bilək ki, bu başda oturanlar erməndir. 5 maddə yazılır. 27-də, 65-ə, 82-ə, 84-ə, 69-ə. Hər iki ayağımdan yaralanmışam. Sol dizim parçalanıb, sağ ayağım qonub təzədən tikilibdir. Bunun buna baxmayaraq, üniversitetdə qəbul olan 2 nəfər qazidən biri mənəm. Biri Hacı Vəliyevdir, biri də mənəm, Əliyev Məhəmməd. Bunlar bu boyda diaqnoza görə 2-ci qrup, 3-cü qrup 5-li əlillik veriblər. Halbuki mənə düşən 2-ci qrup müddətsiz əlillikdir. Hər şey qalsın qırağa. Əgər bunlar savadı çatmırsa burada işləməyə, bu qazilərin, vətən müharibəsinin iştirakçılarının əlilliyini təyin eləməyə. Təyin eləsinlər bizdən bir nəfər. Mən ev istəyirəm, nə maşın, mənim ayaqlarım kəssinlər, versinlər mənim ayaqlarıma, mənim ayaqlarım işləsin. İki ayaqlarım kəssin, versin mənə, mən ona 3-cü qrup 5-li 50 verəcəm. Görüm ona razıdır o. Deyir ki, nəfər razıdır o. Sizin dəyitirməlisən ki, sənə maşın düşsün. Maşın. Hansı məntiqə uyğundur axı? Maşın neynirəm ki? Qığın eləməyəcəm ki mən maşınla. Maşını neynirəm mən? Yalanlar oturub, bab siqnala basıb xoşun gəlsin deyini. Oturmuram ki maşının üstündə. No, mənə maşını elə ver ki, mən gözüm görməyə görməyə o maşını neynirəm. Gəlsinlər, qəbul eləsinlər bizi. Biz yalandan gəlməmişik bura. Haqqımızı tələb edirik. Çıxırlar, qəbul eləsinlər, haqqımızı versinlər. Gəlsinlər, durub o şəkimiz izlənməklə öyrə. Çıxın da, çıxın, qəbul eləyin. Forma 8-i vururlar, bir tək dala göndərir. Deyirsən, kəllə-beyin travması almamışsan, yoxlanışdan getməsən. Aparır yoxlanışdan getməsən, sürünə gəlir. İcraya nümayəndə təyin edirlər, nümayəndələr qəbul eləmir bizi. Ağ saçına, bizi nəsələrə yalanına çalmışsan, oraya çıxartırsan, amma ağ saçına bəziləri burada səni görürəm ki, hörmət qoymurlar. Ha, bizi bir də texniki şöbənin, ya texniki şöbənin nümayəndəsi çıxır bizi qarşılayır, ya da ki, niyə? Bizimlə görüşmədik. Sən forma səhət gəlir. Çıxdı getdi, niyə? Verilən nömrələr cavab verir. Hazır mədəyə görüşmək üçün. Biz kapıdan görür gəlirdən alacaq və çıxan gedək eşit olmaq. Azad gələndə defansiyon sən axı ola. Bana 10 günə qoyublar. Məlli. Məlli.
videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.